Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacağıq. İqtisadi zonanın mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Kifayət qədər yüksək pensiya kapitalı toplayan şəxs vaxtından əvvəl pensiyaya çıxa bilərmi? Fərdi sahibkarlıqla məşğul olanların stajı necə hesablanır? Artıq banklar borcun gecikdirilməsinə görə istədikləri kimi cərmə yaza bilməyəcək. Qanuna edilən dəyişikliyin təfərrüatları açıqlandı. Bir sıra dövlət qurumlarında maaşlar yüksəlib. Bəs müəllimlərin əmək haqları nə zaman artacaq? Az sonra. Ağdamda daş kərxanası fəaliyyət göstərəcək. Bununla bağlı şirkət təsis edilib. Bankların dollara tələbatı kəskin aşağı düşüb. Biznes kreditləri daha 2 il müddətinə subsidiyalaşdırılacaq. Bunlar və həftənin digər mühüm xəbərləri barədə qısaca İqtisadi Gündəm blokunda. Ağdamda mədən hasilatı ilə məşğul olacaq şirkət təsis edilib. İqtisadiyyat Naziri Mikayıl Cabbarov bu barədə məlumat verib, bildirib ki, Azərbaycan İnvestisiya Şirkəti Açıq Səhmdar Cəmiyyəti işğaldan azad edilmiş ərazilərimizdə reallaşdırılacaq Şahbulaq Daş Kərxanası layihəsinə dair müsabiqənin qalibi Star Mining ilə birlikdə Şahbulaq Mining şirkətini təsis edib. Hazırda Ağdam rayonunda yerləşən Şahbulaq yatağının ehtiyatının dəqiqləşdirilməsi məqsədi ilə geoloji tədqiqat aparılır. Misir Prezidenti Əbdülfəttah Əs-Sisinin ölkəmizin işgüzar dairələri ilə görüşü keçirilib. İqtisadiyyat Naziri Mikayıl Cabbarov görüşdə iqtisadi-ticarət əlaqələrinin inkişafı və əməkdaşlıq üçün yeni imkanlar barədə məlumat verib. Misir şirkətlərini ölkəmizin əlverişli investisiya və biznes mühitindən yararlanmağa dəvət edib. Azərbaycanda dollara tələbat aşağı düşüb. Bu həftə keçirilən valyuta hərracılarının nəticəsi bunu deməyə əsas verir. Belə ki, həm yanvarın 24-də, həm də 26-sında Mərkəzi Bankın keçirdiyi valyuta hərraclarında banklar tərəfindən sifariş təqdim edilməyib. Yəni, banklar dollar almaq istəməyiblər. Bundan əvvəl sonuncu dəfə 9 yanvarda keçirilmiş hərracda bankların sifarişləri 1,5 milyon dollar təşkil edib və tam təmin edilib. Biznes kreditlərinə görə subsidiyanın verilməsi müddəti daha 2 il uzadılıb. Bununla bağlı fərmana dəyişiklik edilib. Dəyişiklikdə göstərilir ki, subsidiya sahibkarlar tərəfindən 2018-ci il yanvarın 1-dən 2024-cü il dekabrın 31-nə dək banklardan manatla alınan kreditlərə hesablanmış faizlərə görə veriləcək. Daha əvvəl bu müddət 2022-ci ilə qədər idi. Azərbaycanda ipoteka ilə ev almaq istəyənlərin sayı təklif olunan kreditlərdən dəfələrlə çoxdur. Elə bunun nəticəsidir ki, ipoteka kreditləri üçün müraciətlər başlayan kimi ipoteka və kredit əmanət fondunun elektron sistemində böyük yüklənmə oldu və müraciətlərin qəbulu dayandırıldı. Yenidən bu proses nə zaman başlayacaq və ümumiyyətlə ölkəmizdə ipoteka kreditləri üçün necə müraciət oluna bilər? Sujetdə aydınlıq gətirməyə çalışmışıq. İpoteka və kredit zəmanət fondu bu ildə banklara ipoteka kreditlərinin verilməsi üçün limitlər ayırdı. Bu həftə müraciətlərin qəbulu elan olunsa da, həddən artıq çox müraciətin olmasına görə elektron ipoteka və kredit zəmanət sistemində nasazlıq yarandı. Fonddan verilən məlumata görə müraciətlərin daha çox olması nəzərə alınaraq, sistemdən istifadənin daha da asanlaşdırılması məqsədi ilə əlavə tədbirlər görülür. Vətəndaşlara məlumat veriləcək. Qeyd edək ki, Azərbaycanda dövlət xətti ilə ipoteka kreditləri iki formada verilir, adi və güzəşli qaydada. Adi ipoteka kreditləri üzrə illik faiz dərəcəsi 8, güzəşli ipotekada isə 4%-dir. Adi ipoteka kreditlərinə istənilən vətəndaş müraciət edə bilər, amma güzəşli ipoteka kreditləri isə güzəşli kateqoriya düşən vətəndaşlarımız müraciət edə bilər. Bura bir neçə nümunə göstərə bilərəm. Milli qəhrəman ailəsinin üzvləri, dövlət qulluqçuları, şəhid ailələri, vətən müharibəsi qəhrəmanları, orada gənc ailə və qeyri-gənc ailə statusları var ki, ümumi iş stajına tələb olaraq müəllimlərimiz də, eyni zamanda jurnalistlərimiz də müraciət edə bilərlər. İpoteka krediti götürməyin qaydası isə çox rahatdır. Bunun üçün vətəndaş öz asan imzası ilə elektron hökumət portalına daxil olmalı, ipoteka və kredit zəmanət fondunu seçməlidir. İpoteka üçün müraciət bölməsindən öz şəxsi kabinetini açmalı və özü haqqında məlumatlar əlavə etməlidir. Növbəti mərhələdə bank seçimi olur və kredit limiti təyin edilir. Vətəndaş telefonda göndərilən SMS kod vasitəsilə banka yaxınlaşaraq sənədlərini təqdim edir. Bundan sonra ona təyin edilən kredit limiti aktiv sayılır.
Bundan başqa, banklar özləri də daxili vəsaitləri hesabına ipoteka kreditləri təklif edirlər. Bizim mövcud kommersiya banklarımızda özlərinin daxili vəsait hesabına verdikləri ipoteka kreditlərini vətəndaşlara təklif edirlər. Və bu sahədə də kifayət qədər ixtisaslaşmış banklar var ki, onlar həm xüsusi dijital platformalar vasitəsilə, eyni zamanda müvafiq ipoteka filiallarına müraciət etməklə də vətəndaşlarımıza növbəsiz və limit götürmədən, hər hansı limit gözləmədən də bu ipoteka kreditindən, yəni daxili ipoteka kreditindən yararlana bilərlər. Daxili ipoteka kreditlərində demək olar ki, faiz şərtləri, müddət şərtləri ipoteka və kredit zəmanət fondunun hesabına verilən ipoteka kreditlərinin şərtlərinə yaxındır. İpoteka ilə ev almaq istəyənlərin sayının həddən artıq çox olmasına görə bəzi mütəxəssislər ipoteka və kredit zəmanət fonduna ayrılan vəsaitin artırılmasını təklif edirlər. Amma əmlak bazarı üzrə ekspert Ramil Osmanlı bildirir ki, bu mənzillərin bahalaşmasına səbəb ola bilər və əks təsir yaradar. Hesab edin ki, bir il ərzində deyək ki, ipoteka fondu bazara 1 milyard vəsait çıxarır. Ola bilsin ki, ilkin belə deyək də, mərhələdə arzu olunan bir vəziyyət yaradacaq, ipoteka əlçatanlığını artıracaq. Amma nəticə nədən ibarət olacaq? Bugün 120 min manata, 130 min manata bazara təklif olunan mənzilin qiyməti təqribən 30-40% artıb, olacaq 200 min manat. Ola bilsin ki, gələcəkdə faiz dərəcələrinin qismən aşağı salınmasına şərait yarada bilər. Amma hesab edirəm ki, bugün üçün bu hələ ki real deyil. Xatırladaq ki, bu il güzəşli şərtlərlə mənzil əldə edilməsi ilə bağlı Azərbaycan İpoteka və Kredit Zəmanət Fonduna dövlət büdcəsindən 87,7 milyon manat ayrılıb. Bununla yanaşı, fond qaytarılmış kreditlərdən daxil olan vəsait hesabına da yeni ipoteka kreditləri verir. Adi ipotekada maksimum 150 min, güzəşli ipotekada 100 min manat kredit verilir. Kommersiya banklarının öz daxili vəsaitləri hesabına verdikləri ipoteka kreditlərində isə limitlər daha yüksəkdir. Ülviyə Sabirqızı, Seymur Səmədov, Vəfa Şəhlayı, İqtisadi Zona. Mülki Məcəlləyə kredit və digər borc öhdəlikləri ilə bağlı vətəndaşların maraqlarını müdafiə edən dəyişikliklər edilir. Bununla bağlı qanun layihəsi artıq ölkə prezidentinin imzası ilə Milli Məclisə daxil olub və komitə iclasında müzakirələr başlayıb. Yeniliklərə görə artıq banklar borcun gecikməsinə görə istədiyi kimi faiz hesablaya bilməyəcək. Digər bir maraqlı məqam isə vətəndaşın da faizlə borc verə bilməsidir. Təfərrüatlar süjetdə. Mülki Məcəlləyə edilən dəyişikliklər ilk növbədə borc alan və istehlakçının hüquqlarının daha effektiv qorunmasına xidmət edəcək. Qanun layihəsini şərh edən millət vəkili Bəhruz Məhərrəmov belə deyib. Konkret müddialara gəlincə, vacib təkliflərdən biri budur ki, borcun ödənilməsinin gecikdirilməsinə görə kreditorun tələb edə biləcəyi məbləğ məhdudlaşdırılsın. Əgər əvvəllər banklar bütövlükdə gecikdirilmiş vaxta görə illik 5%-dən çox olmamaqla əlavə məbləğ tələb edə bilirdisə, indi təklif olunur ki, həmin faiz yalnız gecikdirilmiş məbləğ üçün hesablansın. Bu da vətəndaşı çox ciddi əlavə faiz borcundan qurtarır. Məsələn, əvvəllər hər hansı bankdan borc götürmüş, daha doğrusu kredit götürmüş vətəndaş gecikdirilən vaxta görə, məsələn, 1 ay gecikib, 3 ay gecikib, həmin gecikməyə görə bütün məbləğə münasibətdə faiz ödəyirdi, ödəməli idi. Bu faizin də miqdarı müqavilə ilə, qanunla, tərəflərin razılaşması ilə müəyyən olunurdu. Amma indi təklif olunan variant ondan ibarətdir ki, bütövlükdə gecikən vaxta görə, yox, gecikdirilən məbləğə görə, məsələn, hər ay hansı məbləğ ödəməlidir, həmin o xırda məbləğə görə artıq faiz müəyyən olunacaq. İkinci mühüm yenilik borc verən vətəndaşların da müqavilədə nəzərdə tutulmuş qaydada və məbləğdə faiz almaq hüququna malik olmasıdır. Faizlər yalnız borcun qaytarıldığı günə qədər ödənilməmiş əsas borc qalığı məbləğinə aid ola bilər. Yəni, borc azaldıqca faiz də azalır. Borcu müqavilə ilə, yazılı müqavilə ilə verərkən, vətəndaşın artıq o hüququ var ki, vətəndaş borcun gecikməsinə görə faiz müəyyən etsin. Və həmin gecikməyə görə də, gecikən məbləğə görə də, bəli, borçlu həmin faizləri ödəməlidir. Bunun qanun 5% müəyyən edir, amma müqavilə ilə başqa məbləğlər müəyyən oluna bilər. Amma bu qeyr-məhdud dairə üçün davamlı gəlir mənbəyi kimi yanaşılmamalıdır buna. Vətəndaş yalnız bir dəfə və yaxud da ki, konkret hallar üzrə borç verə bilər. Layihədə borc və kredit müqavilələri üzrə münasibətlərin konseptual olaraq təkmilləşdirilməsi nəzərdə tutulub.
Dəyişiklik paketində ən mühüm istiqamətlərdən biri istehlakçıların hüquqları ilə bağlıdır və istehlak kreditləri ilə bağlı məcəlləyə ayrıca paraqraf əlavə ediləcək. İstehlakçının aldadılması və çaşdırılmasının qarşısını almaq üçün ilkin məlumatlandırma sistemi tətbiq olunacaq. İstehlakçı ilə müqavilələr elektron formada bağlana biləcək. Mərkəzi Bankın müəyyən etdiyi standart forma sadə dildə vətəndaşa əvvəlcədən izah ediləcək və vətəndaş hansı risklərlə üz-üzə olduğunu biləcək, hansı qaydada ödəniş edəcək, ödəniş etməzsə nə ilə üzləşəcəyi ilə bağlı dolğun məlumat alır. Həmçinin istehlakçıların ödənişlərinin sonradan hansısa formada artması və yaxud da müqavilədə nəzərdə tutulmayan hansısa komissiya haqqı və s. digər ödənişlərin alınması kimi halların qadağan olunması ilə bağlı müddəalar da mülki məcəlləyə dəyişiklik formasında təklif edilib. Sözü gedən dəyişikliklər Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsində birinci oxunuşda müzakirə olunub, plenar iclasa tövsiyə edilib. Sənədin parlamentin yaz sessiyasının gündəliyinə salınması nəzərdə tutulur. Ülviyyə Sabirqızı, Allahverdi Allahverdiyev, Vəfa Şəhlayı, İqtisadi Zona. Azərbaycanda 1 milyondan çox insan pensiya alır. Ölkədə pensiyaçıların şəraitinin yaxşılaşdırılması istiqamətində müntəzəm işlər görülür. Bu ilin ilk günündən minimum pensiya məbləği 240 manatdan 280 manata yüksədilib. Lakin mütəxəssislərin fikrincə, ölkənin pensiya sistemində bəzi dəyişikliklərə ehtiyac var. Vətəndaşların pensiyaya çıxması üçün hansı şərtlər tələb olunur? Vəllə işləyən şəxslər də eyni şərtlərlə pensiyaya çıxa biləcəkmi? Bəs pensiya yaşı azaldıla bilərmi? Bu və digər suallarımıza növbəti sujetdə mütəxəssislər aydınlıq gətirib. Son vaxtlar Azərbaycanda müzakirə olunan məsələlərdən biri də pensiya sistemidir. Vətəndaşların narazı qaldığı əsas məqamlar pensiya yaşının və kapitalının yüksək olmasıdır. Əmək pensiyaları haqqında qanuna əsasən kişilərin yaş həddi 65-dir, qadınların yaş həddi isə hazırda 63-dür, amma 2027-ci il iyulun 1-nə qədər hər il 6 ay artırılaraq 65-ə çatdırılacaq. İqtisadçı ekspert Rəşad Həsənov bildirir ki, pensiya yaşının azaldılması və orta ömürlə pensiya yaşı arasındakı fərqin optimallaşdırılmasına ehtiyac var. Dünya üzrə orta ömür müddəti pensiya yaşından 14 il yarım çoxdur. Başqa sözlə, insanlar orta hesabla 14 il yarım pensiya alır. Orta ömür 73 ildir. 73 il olduğu halda orta ömür, 65 yaşında pensiya çıxırsınızsa, bu o deməkdir ki, siz 8 il pensiya almış olursunuz. Yəni, bu da sistemin özünü təşviq ediciliyini aşağı salır. İnsanlar düşünür ki, mən 65 yaşına çatam, pensiya alam. Bu, artıq uzun müddətli dövrdə proqnozlaşdırma tələb edən bir sahə kimin o qədər də cəlbedici görsəmir. Ekspertlər pensiya kapitalına tətbiq olunan limitlərə də yenidən baxılmasını təklif edirlər. Bildirirlər ki, bu metodologiya insanların pensiyaya çıxmasını məhdudlaşdırır. Belə ki, həmin məbləğ minimum pensiyanın 144-də, yəni pensiyada olma müddəti hesab edilən 12 ilin aylarının sayına vurulması ilə alınır. 240 manat 144-də vuranda 34.560 manat eləyirdi, amma qanuna dəyişiklik oldu, 280 manat edilir və belə olduğu təqdirdə müvafiq göstərici artıq qalxır olur 40.320 manat. Arada təxminən 6.000 fərq vardır. Bu 6.000 fərqə uyğun gələn, yəni kapitalı bu 6.000 fərqə uyğun gələn insanlar həmin qərar qəbul edildiyi günü pensiya hüququndan məhrum oldu. Yəni, buna görə də bu metodologiyanın yanlışlığı ortaya çıxır. Bu metodologiya dəyişməlidir və kapitalı ən yaxşı halda indeksləşdirilməsi aparılmalıdır. Dövlət Sosial Müdafiə Fondundan isə bildirdilər ki, vətəndaşlar iki amilə görə pensiyaya çıxmaq hüququ qazana bilər. Kişilər 65 yaşına çatdıqda, 25 il stajı olduqda. İkinci, kişilər yenə 65 yaşına çatdıqda və minimum pensiya təminatına imkan verən kapitala olduqda. Bu halda staj tələbi yoxdur. Qadınlar da o cümlədən 63 yaşına çatdıqda, yenə də eyni qədə 25 il stajı olduqda və ya minimum pensiya təminatına imkan verən kapitalı olduqda pensiya ilə təmin olunurlar. Bundan əlavə qanunvericiliyə görə, əgər 2006-cı ildən 2018-ci ilə dək vətəndaşın fərdi hesabında hər hansı məbləğdə kapital varsa, o zaman 2006-cı ilə qədər olan dövr üçün ona 25 il staj hədiyyə edilir. Nəticədə o, hətta heç bir stajı olmadıqda da pensiya hüququ qazanır. Əhalini maraqlandıran məsələlərdən biri də fərdi sahibkarlıqla məşğul olanların, başqa sözlə, VÖN-lə işləyənlərin pensiya hüququdur. Yəni, əgər vətəndaş fərdi sahibkar kimi fəaliyyət göstəribsə və sosial sığorta haqqı ödəyibsə, həmin illər pensiya stajı hesab edilirmi?
Əgər vətəndaş sahib şərik kimi fəaliyyət göstərsə və ya da böyün ilə fəaliyyət göstərsə və hər hansı bir fəaliyyət növü ilə digər fəaliyyət növü ilə məşğulsa, müqavilə əsasında və ya da işləyirsə, işlədiyi dövrdə və sahibkarla cümlədən məşğul olduğu dövrdə gəlirlərindən sığorta haqqı ödəmişdirsə, bu halda qanunvericilikdə nəzərdə tutulub ki, sığorta haqqı ödənilən dövr onun sığorta iştirakı hesab olunur və pensiyanın da hesablanmasında, hüququnun yaranmasında nəzərə alınır. Bəs əgər vətəndaş işlədiyi dövrdə yüksək əmək haqqı alıb və böyük məbləğdə pensiya kapitalı toplayıbsa, vaxtından əvvəl pensiyaya çıxa bilərmi? Mövcud qanunlar buna imkan vermir. Belə ki, topladığı kapitaldan asılı olmayaraq erkən pensiya yalnız xüsusi hallarda mümkündür. Bu da zərərli və ağır sahədə işləyənlər, çox uşaqlı analar və digər imtiyazlı şəxslərə aiddir. Ülviyyə Sabirqızı, Ağabala Məmmədzadə, Vəfa Şəhlayı, İqtisadi Zona. İqtisadi zonada hörmətli tamaşaçılar, dövlət başçısının fərman və sərəncamları ilə ölkədə pensiya, müavinət və minimum əmək haqqı artırılıb. Bu artımların bir qismini artıq vətəndaşlar onlara ödənilən məbləğlərdə hiss ediblər. Bir qismi isə fevral ayının sosial ödənişlərində alacaqlar. Bəs artımlar daha kimlərin maaşlarını əhatə edəcək? Pensiya və əmək haqqı artımları ilə bağlı insanları düşündürən sualları millət vəkili iqtisadçı alim Vüqar Bayramova ünvanlayacaq. Vüqar müəllim, axşamınız xeyirli olsun. Axşamınız xoş gəlmisiniz. Xoş gəlmisiniz. Vüqar müəllim, biz artıq qeyd etdik ki, demək olar ki, bütün sosial ödənişlər əhalinin bir çox hissəsini əhatə edir və insanları maraqlandıran məsələlərdən ən əsası pensiyalarla bağlıdır. Minimum pensiyanın 280 manata çatdırılması hansı vətəndaşlarımızı əhatə edəcək? Bildiyiniz kimi, pensiya ilə bağlı islahatlar 2023-cü ildə davam edəcək və o islahatlarda mədəişlərdən biri minimum pensiya məbləğinin artırılması ilə bağlıdır. Digər pensiyaların indeksasiyası və indeksasiyanın bütün əmək pensiyası alan vətəndaşlarımıza əhatə etməsi, eyni zamanda yardımların ilk dəfə bu ildən etibarən pensiya məbləğlərinə əlavə olunması. Birinci məqam siz qeyd etdiniz, minimum pensiya məbləğindəki artımlar fevralın 1-dən etibarən qüvvəyə minəcək və fevralın 1-dən etibarən Azərbaycanda minimum pensiya məbləği 280 manat olacaq. Qeyd etmək istərdim ki, ötən il bu məbləğ 240 manat idi və nəticə etibarən biz minimum pensiya məbləğində artımları müşahidə edəcəyik. Minimum pensiya məbləği təxminən 100 min vətəndaşımıza əhatə edəcək. Bunlar fevralın 1-dən sonra eyni zamanda 2023-cü ildə pensiya çıxan vətəndaşlarımızdır. Yəni 2023-cü ildə pensiya çıxan, amma pensiya məbləği minimum pensiya alan vətəndaşlarımız artıq 280 manatdan başlayaraq pensiya almaq imkanına malik olacaqlar və bu təbii ki, minimum səviyyədir və 280 manatdan başlayaraq pensiya məbləğləri ödəniləcək. Eyni zamanda indeksasiya nəticəsində pensiyası artırılan, amma 280 manata çatmayan, burada xüsusən yardımlardan, çünki elə vətəndaşlarımız var ki, onlar yardımlardan istifadə edəcəklər və bəzilər hətta yardımlardan ilin sonunda, ötən il sonunda pensiya çıxdıqları üçün yardımlardan istifadə edə bilməyiblər və həmin vətəndaşlarımız əgər ötən il minimum pensiya alıbsa, hazırda onların pensiyası indeksasiyadan sonra 280 manata çatmırsa, avtomatik olaraq həmin vətəndaşlarımızın pensiyası 280 manata dək artırılacaq. Burada digər mühüm məqam, xüsusən əhatəlilik baxımından, minimum pensiya məbləğinin artırılması ilə yanaşı pensiya amnistiyasının müddətinin uzadılmasıdır. Növbəti 3 ildə Azərbaycanda pensiyaya bağlı amnistiya davam etdiriləcək, tədbiq olunacaq və bunun mahiyyəti ondan ibarətdir ki, əgər vətəndaşımız 2006 və 2018-ci ilin iyuluna dək öz pensiya hesabına hətta 1 manat pensiya kapitalı ödəyibsə, yəni onun pensiya hesabında sadəcə 1 manat varsa və hər hansı bir vəsait varsa, o halda hətta 25 il işləməsə də belə avtomatik olaraq minimum pensiya almaq imkanına malik olacaq. Çünki bildiyiniz kimi, pensiya çıxmaq üçün tələb olunan iki şərt, onlardan biri ən azı 25 il iş stajıdır, digər isə minimum pensiya kapitalının toplanması ilə bağlıdır. Amma 2023-cü ildə hətta 2018-ci ilin iyuluna dək öz hesablarına 1 manat vəsait ödəyən vətəndaşlarımız belə bu hüquqdan istifadə edə biləcəklər. Və çox qısa olaraq digər məqam indeksasiyayla bağlıdır. Bilirəm ki, sizə də bununla bağlı mütəmadi müraciətlər olur. Çünki sizin qeyd etdiyiniz kimi
yardımların bir qismi yanvar ayında ödənildi. Bəli. Yanvar ayında pensiyasıları ödənilən vəsait 2022-ci ildə ödənilən yardımın pensiya məbləğinə əlavə edilməsi ilə bağlıdır. Bildiyiniz kimi, Cənab Prezidentin göstərişi ilə 2022-ci ildə pensiyasılara il ərzində 200 manat, rübdə 50 manat yardım ödənildi. Bu, 200 manat aylıq olaraq 16 manat 70 qəpik deməkdir. 16 manat 70 qəpik əmək pensiyaları haqqında qanun edilən dəyişikliklərdən sonra pensiya məbləğinə əlavə olundu. Yəni, əgər vətəndaşımızın 300 manat pensiya alırsa, avtomatik olaraq yanvarın 1-dən etibarən onun pensiya məbləği 316 manat 70 qəpik oldu. Bu birinci artımdır və əslində yardımların pensiya məbləğinə əlavə olunmasıdır. Bəli. İkinci artım, tamamilə doğru qeyd edirsiniz ki, bəli, indeksasiyada və fevral ayında reallaşacaq. Fevral ayında nə üçün reallaşacaq? Çünki indeksasiya 2022-ci ildə orta aylıq əməkdaki artım faizin uyğunlaşma deməkdir. Hı -hı. Yəni 2022-ci ildə ölkəmizdə maaşlar nə qədər artıbsa, ona uyğun olaraq da pensiyalarda artım olur, indeksləşdirilir. Və pensiyaçılar bu məbləği indeksasiya nəticəsində artan məbləği nə zamandan artıq kartlarında, hesablarında görə biləcəklər? İlkin, əvvəla 2022-ci ilin ilk 11 ayında orta aylıq əməkdaki artım 14,6% olub. İlk 10 ayında 14,5% idi. 11 ayda orta aylıq əmək haqqında artım tempi nisbətən artıb və gözlənir ki, təxminən 15%-ə yaxın indeksasiya olunacaq. Və indeksasiya illik orta aylıq əməkdaki artımla bağlı rəsmi statistika fevral ayında elan olunduğuna görə Cənab Prezident tərəfindən sərəncam fevral ayında imzalanır. Amma baxmayaraq ki, sərəncam fevral ayında imzalanacaq, sərəncamın icrası, yəni indeksasiya pensiyanın artırılması ilə bağlı qərar yanvarın 1-dən qüvvəyə minəcək. Təbii ki, pensiyacılarımız yanvar ayında indeksasiya olunmuş və ya artırılmış məbləği almadılar. Amma bu o anlama gəlmir ki, yanvar ayı üçün hesablanmış vəsait ödənilməyəcək. Təbii ki, ödəniləcək. Fevral ayında vətəndaşlarımız artıq yanvar ayı üçün hesablanmış artımı da ala biləcəklər. Məsələn, əgər pensiya məbləği 300 manatdırsa, avtomatik olaraq onun üzərinə 16 manat 70 qəpik gəlir. Yəni, artıq yanvar ayında həmin pensiyasımız 316 manat 70 qəpik aldı. Bəli. Və 316 manat 70 qəpik təxminən 15% indeksasiya olunacaq. Artırılmış məbləq fevral ayında fevral ayının artırılmış məbləği ilə yanvar ayının artırılmış məbləği birlikdə ödəniləcək. Artıq mart ayından etibarən isə artırmış məbləq aylıq olaraq ödəniləcək. Biraz da maaşlara toxunaq. Viqar müəllim, minimum əmək haqqı ölkədə artıq 345 manata çatdırıldı və bunun nəticəsində vahid tarif cədvəli ilə işləyən işçilərin mərhələli şəkildə maaşlarında artım baş verdi. Amma hələ ki, bu artımı müəllimlər gözləyir. Baxın, bu artımlardan söhbət olacaq. Nə vaxtdan artıq tətbiqində icrasına başlanacaq? Konkret müəllimlərin maaşlarına bağlı, bildiyiniz kimi, Elm və Təhsil Nazirliyi, eləcə də səhiyyə sektorunda təbib vahid tarif cədvəlinə uyğun olaraq əmək haqqları müəyyənləşdirən qurumlar deyirlər. Onlar artıq vahid tarif cədvəlindən çıxıblar. Təbii ki, bu onların yanaşması ondan ibarətdir ki, məhsuldarlığa uyğun olaraq əmək haqqı məbləği müəyyənləşdirir. Yəni, kim hansı işçi daha məhsuldardırsa, daha faydalısa, həmin işçi daha yüksək əmək haqqı alsın. Ona görə də səhiyyə sektorunda, Səhiyyə Nazirliyinin tabeçiliyindəki qurumlar vahid tarif cədvəli üzrə əmək haqqı alırlar. Onlarda artıq artımlar baş verdi. Təbib və eləcə də təhsil sektorunda çalışan, o cümlədən təbii ki, müəllim və həkimlərin əmək haqqları vahid tarif cədvəli üzrə müəyyənləşmədiyi üçün Baş nazir tərəfindən imzalanmış qərarda həmin vətəndaşlarımız yox idi. Onların əmək haqqlarında artımlar baş vermədi. Amma bununla belə minimum əmək haqqıda artım baş verdiyi üçün həmin sektorlarda çalışan vətəndaşlarımızın minimum əmək haqqıdan az alan, maaşı az olan vətəndaşlarımızın əmək haqqları minimum əmək haqqı səviyyəsinə çatdırılacaq. Və nəticədə dərəcələr arası fərqi gözlənməklə gözlənir ki, fevralın 5-nə qədər hər iki qurum tərəfindən yeni əmək haqqı cədvəli təqdim olacaq Nazirlər Kabinetinə və Nazirlər Kabinetinə baxıldıqdan sonra bizim gözləntimiz ondan ibarətdir ki, həmin sektorda çalışan vətəndaşlarımızın da əmək haqqlarında artımlar olacaq. Cənab Prezidentin imzaladığı 5 yanvar tarixli sərəncamda həm də bütövlükdə
VTC daxil olmaqla əmək haqqının artırılması ilə bağlı təkliflərin bir ay müddətində Nazirlər Kabinetinin təqdim edilməsi nəzərdə tutulmuşdur. O baxımdan fevralın 5-nə qədər təkliflərin təqdim olunacağı gözlənilir və artıq fevralın 5-dən sonra sizin sualınıza konkret cavab vermək mümkün olacaq. Müqəmmə müəllim, ətraflı izahınız üçün sizə təşəkkür edirik. Dəvətimizi qəbul etdiyiniz üçün isə minnətdarıq. Sağollaşırıq, hörmətli tamaşaçılar. Bu həftəlik bu qədər. Siz Azad Azərbaycanlı İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun, yenidən görüşmək ümidi ilə.